Daşlı nazir Ramun Sobodan adlandı. Mənim bu qardaşım Süleyman Məmmətli bu Ramanada oğluna bir ev alıb. Ev satan adam bir iki ayda təsəvvür edin ki, öz başlarıq eləyərək, arvatı uşaq tökülüblər, bu qardaşımın oğlu evdən çıxadıblar, körpə uşağı ilə bir qışın oğlan çağında, 31-ci polis bölməsi bu. Gözləyirlər ki, ölüm hadisəsi olsun, sonra müdaxilə eləsinlər. Təsəvvür edin ki, qonşu, əlində balta, cübba, tüzü verir qardaşımın oğlunun evini çapıb talayıblar, qapını dağıdıblar, pəncərələri qırıblar, divarı söküb döküblər yerə, nə qədər müraciət edirlər, Ram Subovdan və onun əsabələrindən xəbər yoxdur, nəfəs çıxmır. Bilirsiniz də, bu ölkədə bu müxalif mövqedə olan adamlara qarşı hər cür həyatsızlıq var, bir də budur. Belə səviyyəsiz vətəndaşların vasitəsilə onları hansısa bir cinayətə sövq eləmək, qanunsuzluğa sövq eləmək, nəsə məcbur eləmək, əsəblərin pozulma, axırda bir hadisə olsun, bunları cəzalandırsınlar. Cənab Ramun Subov, xahiş edirəm, özünüz də vəzifəniz layiqdə yerinə yetirin, o işçilərinizlə bunu tapşırın. Belə getsə axırda odur, ölüm hadisəsi olacaq, qan olacaqdır. Gözləməyin ki, cinayət olsun, sonra müdaxilə eləyəsiniz.